Selam. Ayıbıklavi yedi sözü söylesem. Ayıbıklavi yedi sözle. Tabii ki bu bir zarafattı. Ayıbıklavi iki yedi sözle 70 sözü ifade etse yazdı. Mən tam 7 aydır ki Ayıbıklavi üzviyim. Ama mənə elə gəlir ki, bu 7 ay mənim üçün 7 ilə bərabərdir. Yəni o qədər doğmadır ki bura mənə. Mən özümü ayıbsız təsəvvür etməz oldum. 7 ay ərzində dil biliklərimi inkişaf etdirdim və həmçün şəkillərdə də göründüyü kimi bu çox seminar, gəzindi və oyunlarda da fəallıq göstərdim. Əbəs yerə Ayıbıklav mənə 7-24 nominasiyası verməyib ki. 7 yaşın mübarək. Happy birthday.